Buraxılışımızın ilk xəbəri qədim Şuşadan olacaq. Bəli, əməkdaşımız Vüsal Qaraca hal-hazırda Şuşadadır və Şuşadan bizə xəbərləri çatdıracaq. Hər vaxtınız xeyir olsun, Vüsal. Şuşada bərpa işlərinə başlanılır. Bu haqda bizə hansı məlumatları verə bilərsiniz? Hər vaxtınız xeyir, Əfsanə. Bəli, sizin də qeyd etdiyiniz kimi biz artıq məhz qədim yurdumuz Şuşadayıq, azad Şuşadayıq. Cəmi bir neçə dəqiqə olar ki, Şuşaya çatmışıq və elə istədik ki, əldə etdiyimiz məlumatları dərhal tamaşaçılarımızla bölüşək. Bu arada onu qeyd edim ki, görürsünüz, Şuşada da qar yağıb. Elə çatan kimi biz Şuşada qarın yağdığını da müşahidə etdik, şahid olduq. Elə istədim bu məlumatı sizin diqqətinizə çatdırım. Bəli, sizin də qeyd etdiyiniz kimi abadlıq quruculuq işlərinə başlanılır və bilirsiniz ki, ermənilər xüsusilə işğal etdikləri ərazilərdə kifayət qədər mədəni abidələrimizi ümumiyyətlə yaşayış məskənlərini tamamilə demək olar ki, bəzi ərazilərdə tamamilə, bəzi ərazilərdə qismən məhv ediblər. Amma bölgədə artıq Azərbaycan dövləti tərəfindən yeni quruculuq, yeni inkişaf başlayır və xüsusilə qeyd edim ki, ölkə başçısının tapşırığına uyğun olaraq artıq işçi heyət yaradılıb bu abadlıq quruculuq işləri ilə əlaqədar olaraq. Bilirsiniz ki, 60 nəfərə yaxın heyətin iştirakı ilə işçi qrup yaradılıb. Məhz elə abadlıq işlərinə də Şuşadan başlanılacaq. Təbii ki, Şuşadan bu məlumatları çatdırmaq özü də bir böyük fəxirdir, bir qürur mənbəyidir və onu da deyim ki, təbii ki, post-müharibə dövründə Azərbaycan üçün elə əsas prioritetlərdən başlıcası, birincisi şəhərlərin, yaşayış məskənlərinin bərpası, yenidən quruculuğu məsələsidir ki, artıq bölgədə yenidən quruculuq inkişafına başlanılır, yeni inkişaf dövrünə başlanılır. Deyə bilərik, Şuşa ilə bağlı bir neçə məlumat da diqqətinizə çatdırmaq istəyirəm. Bilirik ki, Şuşada 17 məhəllə var və eyni zamanda 210 tarixi abidə, 55 mədəni müəssisə olub ki, onun da 19-u kitabxana, 6-sı muzey, digərləri isə musiqi məktəbləri, qaleriyalar kimi müəssisələr olub. Ümumilikdə 500-dən çox memarlıq binası yerləşir Şuşada və qeyd etdiyim kimi 17 məhəllə var və hər bir məhəllədə də tarixi binalar, tarixi tikililər mövcuddur və onu da qeyd edim ki, hətta hər bir məhəllənin burada öz hamamı, öz məscidi olub və indi burada hansı quruculuq işləri aparılacaq, hansı işlər görüləcək? Təbii ki, bununla bağlı da bizim xüsusi reportajlarımız olacaq növbəti günlərdə, növbəti buraxılışlarımda. Hələ isə biz Şuşaya qeyd etdiyim kimi yeni çatmışıq və elə istəyirik ki, dərhal əldə etdiyimiz məlumatları da sizin tamaşaçılarımızın diqqətinə çatdıraq. Hələ isə əsasən məlumatlarımız bu qədərdir və növbəti dəqiqələrdə də əldə etdiyimiz məlumatları diqqətə çatdırmağa çalışacağıq. Buyurun. Çox sağ olun, Vüsal. Təşəkkür edirik. Onu deyim ki, Şuşaya ayağı dəyən, 28 ildən sonra ayağı dəyən ilk jurnalistlərdənsiz. Qeyd etməmək mümkün deyil. Çox sağ olun.